Sí, Nevi. Bizim uğursuz üzümü. Hər bir bizim məğlubiyyətə aparan yolun yarısında baş verən şey. Onunla razılaşıram, amma kulminasiya nöqtəsi elə bilirəm ki, təbii ki, yəni o... Oradan da artıq üz aşağı dıvırlanma prosesi başlayır. Mən onun yox. Fərəz Quliyevin verdiyi şərəfsiz bəyanat hesabını. Kim çoruq hanımdır, dünya hər birisi tarzına, üz deyir. Biz uğursuz əməliyyat keçirmiş. İndi Allah ölənlərin ruhunu şad eləsin. Allah onları yerini cənnətləsin. Amma bu hələ faziyyə döyüd, adamlar öldü. Amma biz nə öyle çox mövqə itirməmişdik. Çıldıran bizdə vəci bir dənə götürməliydik bu tərəfdən. Fərruğa almaq istədik, ala bilmədik. Dişi verdik. Bu uğursuz əməliyyat. Mən qabul edəyim. Tərklər Kəlbəcər yolu işləyir. Hamısı bizdədir. Ağdərə tamamilə bizdədir. Həmin dövrdə. Sadəcə olaraq, burada problem nədədir? Burada problem ondadır ki, həmin dövrdə uğursuz əməliyyat Ali Baş Komandanın yanında Müdafiə Naziri, Daxili İşlər Naziri, Daxili Qoşunların Komandanı, Milli Təhlükəsiz Naziri, hamının rəhbəri, hamısı çünki əməliyyatda onlar var olubdur. İşte içine oturup Ali Baş Komandan ve birçok gönderi, ne bileyim, penahı bu müzakir olmalı. Müzakir çok kızgın, təsirli ve neticeli getmeli. Hemen neticede mesela çok. Tehlikesizlik konuyu ki, şurası karar çıkmadı. Bu əsaslandırır da, orada hər bir ekspert oturur, deyir ki, bax, nazirin səhvi budur, baş gələcək rəisinin səhvi budur, əməliyyat idarəsinin səhvi budur, korpus komandiri Subhəşəyirinin səhvi budur, brigada komandiri Nəcməddin dedi ki, 19 il oturan sadun səhvi bu, ama bu səhvi var. Birinci, nazir işdən çıxarılsın. Baş gələcək rəisinə töhmət verilsin. Filan kəs tutulsun. Güzel. Nə var burada? Dünya tarixində qonulu hətta general, ordu generalı güllənir. Müharibədir. Bunun heç bir faziyə yoxdur. Amma heç bir müzakirə aparılmadı. Dünən Naxçıvandan gecə çıxmış hərsə cəbhənin icra komitəsi sədri seçilir. Fərəz Quliyev, Rauf Arif Qarlanov yazdığı bəyanatı imzatır verir. Çünki Müdafiə Nazirliyində xəyanət var. 108 nömrəli əmir də, yəni neçənin əmir də, bunların əlində olur. Bax, Çınur xanım, acıya olur. O da nə var ki, rəhim də tutula bilərdi. Çünki onu da heç nə deməzdi. Ondan əvəzinə normal adamlar gətirəcəkdilər, qoyacaqdilər, bu daha uğur əməliyyat aparacaqdır. Amma bunu nə edədilər? Xalqın ümidlə baxdığı bir müdafiə, yəni silahlı qüvvələrin orqanına həmin dövrdə bizə surətə də böyük hürmət vardır, mənə inan vardır. Bunu xalqın qarşısında elədmiş ki, bu Heydər Əliyevin sipariş idi. O da gözəlcə nəticəsini verdi, yəni gözəl deyəndə onun üçün. Xalq da rəhim xain, sürət xain, bu nə olan şey? Sürət xain deyil, Allah az olsun. Yəni, Əlçin Uxanım, bunu bu ülkeydən, prizmadan baxmaq lazımdır. Bəli, cənə deyirəm, götürün 41-45-dən Elif Ortada'da olanda Yücün Komunistanını 3 dəfə oxumuşam burada. Talinin qismətindən. O qədər elə o, təsəbbüliyim, bir dənə diviziya batır. İndi o müharibənin razmağı böyük idi, bizə indi bir də getmişsək. Həmin dövrdə yaxşı, sən Daxili İşlər Naziri, sən doğrudan mı çəkmişdin Clintonun inaugurasiyasını? Sən kiminin Clintonun inaugurasiyasına gedirsən? Və yaxud da niyə bu xəyanətlərdə
Bir dənə milli təhlükəsizlik nazirinin adı seçilmir. Axı onların əməliyyat qrupları var. Onlar niyə xəyanət işləyib tapdırdılar? Axı müharibə kompleks şəkildə aparılır. Bunu xanım, burada söhbət, mən özümü müdafiələmək istəmirəm. Niyə o müzakirə olunmadan qəsdə çıxdı? Niyə? Özü də qəzetdə çıxan sərsiz cümləndə başladılar. Bütün bu şərəfsiz qəzetlər ağlı gələni yazmalı. Xalqın inanını qırma. Erməni oturubdur, Yerevandan oturaq miting keçirir ki, bizə lazım deyil. Amma sən burada 12 kilometr, bəzi yerlərdə 8 kilometr, xan kəndindən uzaqda deyilmişsən. Erməni də açımdan ölüb. Uğurluyum, valla. Türkiyə, Amerikanın göstərişiyle ona takıl da verir, enerji de verir, soğuklu. Bizim burada bu xəyanətdir. Bak, bunun tərkibi, bunu araştırmak. Ölüm düşünsətlər mıdır? Ayşanlı xanım, bak, həmin yanların uğursuz əməliyyat kimi, mənə bir bayılır oğul, özümün bir yaxanı cürüm, belə şey, bəni, uğursuz oldu. Mənim günahım, şirətin günahı, niye Necmetli bu uğursuz əməliyyatın başında duran adam? Mən çıxandan 15-10 gün sonra generalımdı. Təzərdən eyni həmin adam Kərbəzəli bir. Ondan sonra general Palkovnikə gəlib çatdı. O da təhsilçi. Bu şey bundan araşdırmaq lazımdır. Bütün dünya hərbində uğurlu uğursuz əməliyyatlar olur. Uğursuz əməliyyatı ana zilində bir var, nə bilim, adları müxtəlif olur. Təhlükəsizlik şurası, müdafiə şurası, nə bilim, staffla. Orada qərar çıxır. Filankəs kürlənsin, filankəs 10 il alsın, filankəs işdən çıxalır, filankəsin rütbəsə şalı salınsın. Bunun hası oldu. Niyə olmadı? Məqsəd nə idi? Uğursuz əməliyyatda işləyən onun biri Şabanov, Sabir Şabanov, Polkovnikdə polkovnik olur. Şey, komandir Pop qala qala şey, daxili qoşunlar komandanın mavini olur. O birisi Allah rəhmət eləsin, Mövşən Cavadov Sırxəbəndi qoyub çıxdığı üçün daxili işlər nazirinin mavini vəzifəsinə gətirilir. Mənim vazirinin sürət sürədən xain eləyir. Nə qəyə oldu? Biz bir yerdə işləmişik. Yer. Bax, bunlar varsa, bunlar niyə araşdırılmadı? Çünki həmin dövrdə araşdırmaq lazım böyüdür. Heydər Əliyevin barmağı hər yerdə vardı və Heydər Əliyevdə istəyən bilərəkdən bir meydan xidmət edənlər vardı. Yəni, hamısı Heydər Əliyev bilir xidmət eləməyib, onun da iddia eləmir. Sonra xanım, biz həmin dediyim, bax, daxili qoşulmur. Amma və Müdafiə Nazirliyi qüvvələri birləşib həmin cəhəzi olmadı, tutarmışdım bağlı. Bax, inanın Allah. Bu tərəfdən də şey verməliydi, Nəcməddin. Bunu rəngi götürməliydi. Xəsin zəni keçim, çıxmalıydı xribet. Xribetdən də qoyurdu D-30 deyirlər, D-30 toplarını 100-ci il. Birbaşa Primoy Navotki ilə vururdu Stefana Çirdi, dərbədanı dağıdı. O bax, 3 gün, 4 gün, o düzgün, bunun için əməliyyat keçirdi, tutarmışdım bağlı. Çox təəssüf edirəm, tamam, mən yenə deyirəm, niyə araşdırılmadı? Mən demirəm ki, Rəhim Qazi, Əhməd, Məmməd, laf məni çürləliyirdilər, məni tutuyirdilər, müharibədə görünməyən şey deyil ki, ona niyə eləmədilər bu? Niyə? Rauf Arif oldu, düğündə görürsünüz, Rauf Arif oğlunun bir kabineti var, çünün xanım, mən nazir olanda mənim ilə kabinetim olmuyor. Niyə saxlayırlar bunu? Rauf Arif oğlu sizə dedi mi ki, o sənəd onun əlinə hardan keçdi, niyə yazdı bunu, neysə elə bir heç bir şey. Bunu demək, gülə gülə, özü bilirsiniz, fəxt edir. Elə bil ki, gedib onun yazdığı o yazı ilə biz gedib yerə bana almışım. Bəyan edildi, mən özüm əlimlə yazdım. Nə deyəsən də bundan sonra? Heç bir şey.